Hər vaxtınız xeyir olsun, dəyərli Kanal 14 izləyiciləri, xoş gördük hər birinizi. Hacıyev Elmas, Elmar oğlunun il dönümündəyik. Əslində, özünün deyil də toyunun il dönümüdür. Yəni, bugün Elmas Hacıyevin toyunun 5 illiyidir. Anası Ziyafət xanım Hacıyeva bugün şəhid balasına yenidən toy eləyir və bizlər də Kanal 14 az... Daha doğrusu Doğru Xəbər Az İnformasiya Agentliyi olaraq və Kanal 14 kollektivi olaraq bugün burada iştirak edirik. Şəhidimiz barəsində daha ətraflı məlumatı dəyərləyən dəqiqələrdə anası Ziyafət xanımdan və qardaşından alacaq, sizlərə təqdim edəcəyik. Bizimlə qalın. Hər vaxtınız xeyir olsun, dəyərli Kanal 14 izləyiciləri, xoş gördük hər birinizi. Bəli, bugün biz Suraxanı rayonundayıq. Şəhidimiz Hacıyev Elmas Elmar oğlunun toyunun 5-ci il dönümü mərasimindəyik. Bugün həqiqətən də şəhidlərimizin məclisində iştirak eləmək həm qürur vericidir, həm də bir o qədər də kədərlidir. Bugün anamız Elmasa yenidən toy elədi. Elmas Hacıyevin anası yanımızdadır, Ziyafət xanım yanımızdadır. Mən istəyərdim ki, xanım özü övladının barəsində məlumat verib təəssüratlarını bölüşsün. Xoş gördük. Salam kızım, çok sağ olun. Siz bir gün mənə dəyər verin, mənim evladıma dəyər verib bura gəldiyiniz için, bu təşəbbüsü bildirdiyiniz için bir şəhid anası kimi sizə öz təşəkkürümü bildirirəm. Çok sağ olun. Hə, bir gün mən sizin həm qürurlu gündür, həm kədərli gündür. Elmazın əsasən il dönümü ayın 2-si idi. Amma bugün Elmazın toy günü olduğuna görə, Elmazın 5-ci il toy günüdür. 3-cü il il dönümüdür. Onun için mən belə məsləhət qurdum, belə bir fikrə gəldim ki, mən bugün balamın həmi toy günün, həmi dəfin olduğu günü edim. Onun için mən bir günləri bu cür hamını bura yığdım, öz yanıma yığdım, hamı mən yanımda oldu, çox sağ olsunlar, var olsunlar ki, gəldilər mənim balamı yad etdilər, ziyarət etdilər. Həmi toyun yad etdilər, həmi dəfin günün ziyarət etdilər. Mən təşəkkür edirəm. Allah sizlərə səbir versin. Təbii ki, siz təşəkkür edirsiniz, o sizin böyüklüyünüzdür, amma bizim borcumuzdur burada iştirak eləmək. Mən təşəkkür edirəm ki, məlumat verdiniz. Çox sağ olun, gözəlim. Var olasınız sizi. Allah sizi qorusun. Elmazın bir dənə də məsələsi var. Elmaz şəhid olan günü də oğlunun anadan olan günüdür. Oğlunun yaşını təbrik elədi Elmaz. Ən axır zənci oldu mənə. Oğlunun yaşını təbrik elədi. Mənə bir dənə ona deyik ki, mama, balalarım sənə amanət. Amma Elmaz mənə demədi, mən müharibə deyəm. Dedi, təlim deyəm. Amma ki, mən yatdım, yuxuda gördüm həmin günü ki, oğlunun yaşı günü. Elmaz şəhid olub. Gördüm bir dağın, dağdan yenəndə bir böyük ağacın altında Elmaz yıxılıb. Deyir, mama, məni vurdular, şəhid oldum. Vətən sağ olsun, qürur vericidir. Mən balamla fəxr edirəm bugün. Çox sağ olun, var olun. Siz sağ olun, bizlər də sizinlə fəxr edirik ki, bu cür ayaq üstə dik dayana bilirsiniz. Allah səbir versin. Təşəkkür edirik. Bəli, dəyərli izləyicilərimiz, indi şəhidimizin qardaşı bizim yanımızdadır. Şəhidimizin barəsində ətraflı məlumat verəcək, keçdiyi döyüş yolu, aldığı medallar və harda şəhid olması barəsində şəhidimizin qardaşı özü məlumat verəcək. Zəhmət olmasa özü təqdim edin. Salam, hər vaxtınız xeyir olsun. Mən şəhid Elmas Hacıyevin balaca qardaşı Eldən Sacıyev. Mənim qardaşım döyüşləri Laçın uğrunda şəhid olub. Son danışığım qardaşımla dəhlizdə olarkən danışmışam. Orada danışanda ki, qardaşım necədir vəziyyət? Dedi, dəhlizliyəm. Ən son danışığım olub. Şəhid olduğu gün Laçın rayonunda olub şəhid. 28 gün orada neytralda qaldı. Ondan sonra biz bildik ki, neytralda qalıb Füzuli rayonuna yollandıq. O 28 gün ərzində axtarmadığımız yer qalmadı. Axırda şəhidlik xəbərini duyduq. Yenə vətən sağ olsun ki, mən yenə də fəxr edirəm ki, bir İgidin bir qəhrəmanın qardaşıyam. Düzdür, mənim üçün çətindir, amma fəxr edirəm. Həqiqətən də fəxr edirəm. Nəinki Elmazın qardaşı, 3000 şəhidimizin qardaşıyam olmağına. Olan 3000-inindən də fəxr edirəm. Qardaşımın Laçın uğrunda medalı var. Cəsur döyüşdü, vətən uğrundadır medalları. Cənab Prezidentimiz sağ olsun. Ordenləri ilə təqdim edib. Sonra...
ikinci dərəcəli ordeni var. Qəhrəman ordeni, hə, vətənə xidmətə görə ordeni var. Ümumi 5 medala sahib olub. Buyurun, baş gəlin. Təşəkkür edirəm ətraflı məlumat üçün. Siz qeyd etdiniz ki, 3000 şəhidin qardaşı, 3000 şəhidin qardaşı eləcə də Elmasın qardaşı təkcə siz deyilsiniz. Bütün Azərbaycanın qardaşıdır. Necə deyim, bütün şəhidlərimiz, həmçinin də bir xanım şəhidimiz var. Onlar da bizim bacımız və qardaşlarımızdır. Allah sizlərə səbir versin. Həqiqətən də bugün ziyafət ananında sizin də bu cür dik duruşunuz, ailə üzvlərinin ümumiyyətlə bu cür dik duruşunuzun özü də xalq sizə təsəlli olduğu kimi siz də xalqa təsəllisiniz. Yəni sizin bu dik duruşunuz xalq olaraq bizə də təsəllidir ki, ən azından onlar bu gün şükürlər olsun ki, ayaqda dura bilirlər. Bu səbr edə bilirlər, dözə bilirlər və hər dəfəsində də xanım da qeyd elədi, siz də qeyd elədiniz ki, vətən sağ olsun. Bəli, vətən sevgisi övlad sevgisindən üstün gəlirsə, demək ki, Azərbaycan hər zaman qalib olacaq. Mən təşəkkür edirəm. Çox sağ olun, minnətdaram. Allah sizdən də razı olsun. Var olun.